Gənnəmtbəy maraqlıdır. İlham Əliyev bizim gənclərimizi necə yetişdirib? Bəlkə şəxsi nümunəsi ilə yetişdirib bizim gənclərimizi. Təəssüf ki, belə deyil. 1-ci Qarabağ müharibəsində nə zaman ki İlham Əliyev gənc idi, o nəyin ki bu Qarabağ müharibəsi ilə maraqlanmıb, iştirak elənməyib və Azərbaycanla gəlib yetməyib. Ona görə şəxsi nümunəsi ilə bizim gənclərimizi yetişdirmək variantı istisna olunur. Bəlkə Hökumətin AzTV başda olmaqla kütləvi təbliğat vasitələri yetişdirib bizim gənclərimizi bu vətənpərvərlik ruhundakı onlar gedib bu qəhrəmanlıqları eləyiblər. Təəssüf ki, bu versiyada özünü doğrultmur. Biz hamımız bilirik. Bizim hörmətli izləyicilərimiz də yaxşı bilir ki, bizim Azərbaycan xalqı yaxşı ki, nə AzTV-yə, nə digər Çoxlu sayda azları başqa olan Lider TV, Space TV vəs-vəyranma hamsı Az TV, 1 Az TV, 2 Az TV, 3 mahiyyətli televiziyalara baxmır. Baxsaydı da gərək o igidlər hamsı show biznesə gedəydi, yaxud da müəyyən mənada yüngül həyat tərzini seçmiş olardı. O televiziyalar nəyi təbliğ edirlər ki? O küpləvi informasiya vasitələrində hansı bir sistemli bir iş qrubub ki, Azərbaycan gəncliyini onlar yetişdirmiş olsunlar. Bəlkə İlham Əliyev 1-ci Qarabağ savaşının qazilərinə, veteranlarına, şəhid ailələrinə xüsusi diqqət və qayğısı ilə düşünür ki, bu gənclərdə həvəs yaradıb ki, baxın, dövlətimiz 1-ci Qarabağ savaşının şəhid ailələrini, qazilərini, veteranlarını göz üstə saxlayır. Biz də vətən üçün özümüzü qurban desək, bizim üçün də belə bir ağibət olacaq. Təəssüf ki, bu da belə deyil. 23 il bu ölkənin şəhid anaları, şəhid ailələri şəhidin sığorta pulunu ala bilməyiblər. Aylarla bizim hamımız üçün təhqiramızlı bir münasibət olub ki, şəhid ailələri, şəhid anaları prezident aparatının qarşısında, nazirlər kabinetinin, parlamentin qarşısında aksiyalar keçirdiblər. O 11.000 manat qan pulunu almaqdan ötürü. Biz miting meydanlarından tələb eləmişik. Şəhid analarının qolu vurulub, onlara qarşı zorakılıq edilib. Belə bir halda olmayıb ki, şəhid valideynlərinə xüsusi qayğı ilə cənzlərimiz vətənpərvərlik ruhunda tərbiyə olunsunlar. Qazilərimizə, veteranlarımıza isə ümumiyyətlə divan tutulub. Biz unutmuşuq, elə bilərsiz ki, 2001-ci ildə Etmad Əsadovun rəhbərliyi ilə böyük bir Azərbaycan Qarabağ əllilər cəmiyyəti vardı, minlərlə fəal Qarabağ əlli birləşmişdi. Onlara necə divan tutulur? Yadınızdan çıxıb mı kim Ə çox cavan olanlar, xatırlamayanlar internetdən baxsınlar. Necə orada təxribat elədillər, maşınları yandırdılar. Ətimad bəyi də başqalarını da həbs etdirdilər. Başqa, bütünlüşdə o zaman vuruşanların hamısına divan tutuldu. Amonçlara bircür divan tutuldu. Ətimad Əsədovun rəhbərliyi ilə qazılara bircür divan tutuldu. Cəfədən vuruşanlara, cəphəçi vuruşanlara başqa cür divan tutuldu. Ya onlar həbsxanağa getdilər, ya da ölkəni tərk elədilər. Veteranlara isə bir hörmət qoyuldumu? İşə götürüləndə onlara bir üstünlük verildimi? Normal bir müavinət verildimi? Olmadı. Ona görə bu versiyada özünü doğrultmurcu? 1-ci Qarabağ savaşının qəhrəmanlarına dövlət xüsusi münasibət göstərməklə nümunə gücüylə yeni nəsli formalaşdırıb. Bəs Azərbaycan gəncliyi haradan alıb bu şücaəti, bu mübarizə əzmini? bu cəsarəti mən deyim sizə Azərbaycan gəncliyi haqlı olmasından, torpağına, vətənə sevgisindən alıb bu şücaətini. Mən sizə əminliklə deyirəm ki, bizim gənclərimiz nə qədər igid olsaydılar da, onlar başqasının torpaqları üçün belə savaşa bilməzdilər. Torpaq bizimdir, ona görə savaşmışıq. Ona görə bizim övladlarımız o igidliyi nümayiş etdirib, çünki torpaq bizimdir. Bizim tərəddüdümüz yoxdu. Ermənistanda əhalinin tərəddüdü var. Onlar hesab edirlər, bilirlər. Dilərlə deməyə hamı cəsarət eləməsə də şur altında bilirlər ki, Qarabağ onların deyil. Şuşa erməni şəhəri deyil. Artıq baş nazirlər də bunu deyir. Ona görə də biz vətən üçün vurmuşuq, vətən üçün çalışmışıq. Bunun dövlət başçısının kim olmağına nə daxli var ki? Bəs o 1-ci Qarabağ müharibəsində İnsanlar necə savaşırdılar? Nəyə görə savaşırdılar? Olar kim yetişdirmişdi? 1-ci Qarabağ savaşında məlumat üçün deyim ki, 12 min nəfər şəhidimiz var. Düzdür, onun az bir hissəsi əvvəl gerçəkən də Xalq Cəfəssi hakimiyyəti dövrünə və ona qədərki dövrdə olub. Sonra 94-cü ildə çox böyük miqdarda şəhidlər verilib. Amma nə isə 12 min nəfər şəhid var 1-ci Qarabağ savaşında. 15 min nəfər Qarabağ qazisi Bu gün rəsmiən qeydiyyatdan keçib etraf olunur, amma çoxusu da qeydə alınmayıb. İndi bu savaşda da 3000 nəfər şəhidimiz var, 3000 nəfərə yaxın. Allah hamısının ruhunu şad eləsin. Ömür boyu biz onların hamısına, biz ayrı-seçkilik qoya bilmərik. Hamsına borclu yox, ailələrinə borclu yox. Amma bəs 4 dəfə artıq şəhid verilib o 90-cı illərdə. Onlar kim yetişdirmişdi? Kimin tərbiyəsi ilə getmişdi? Onu da biz kiminsa ayağında yazaq. Azərbaycanlılar vətən sevərdilər, Azərbaycanlılar torpaq sevərdilər. Vətən üçün ölümə gediblər. Bunun dövlət başçısının kim olmağına nə daxili var? Yox, bir az təbii yetişdirilmiş. Həmin dövrdə baxın, bir az əvvəl mən danışdım. Nə qədər fərqli bir situasiyaydı. Biz şəxsən özümüz universitetdən Qubadlıya Laçına gedəndə bilirsiniz bizim silahımız nə idi? tə küllə, qoşal ilə, of silahları və toz 8 deyilən bir silah vardı, bir dənə güllə atırdı. İlki silahlarımız bizim bu olub. Sonradan da biz avtomatlar əldə etmişik. Texnoloji üstünlük birmənə şəkildə Ermənlilərin tərəfində. Birmənalı şəkildə. Rusiyanın himayəsi onların tərəfində. Türkiyənin bizə dəstəyi yox. Bu vəziyyətdə gedib Azərbaycanlılar vuruşublar. Biz Real TV-si birbaşa İlham Əliyevə bağlıdır. Savaş günlərində 1-ci Qarabağ savaşının qəhrəmanlarını, şəhidlərini aşağılayanda biz onda təəccüblənirdik. İndi belə çıxır ki, əslində bu təəccüslə İlham Əliyevin özündən qaynaqlanır ki. Bu nə deməkdir? Şəhidləri bölsəsən, orada igidliklə vuruşan adamların çalışasa ondan özün üçün hansısa dividend qazanasan. İlham Əliyev yetişdirdiyi gənclər də var. Kimdular? Azərbaycanda məmur övladları. Və öy bir təbəqədir sadə bizim vətəndaşlarımızın övladları gedib Cəbrayılın, Füzulinin, Zəngilanın, Qubadlının uğrunda çalışanda, vuruşanda onlar bax Şərqi Avropanı, bahalı otellerini, daşınmaz əmlakını ələ keçirdiblər. Onlar Türkiyə bazarlarını, Gürcüstanı, Rusiya bazarlarını ələ keçirdiblər. Böyük bazar deyəndə mən bazarda onlar al-ver eləməklə məşğul değillər. Bazarda al-ver eləmək Sadə bizim insanlarımız, çaresiz insanlarımızın işidir. Onlar oradakı böyük əmlak bazarını həll keçirdilər. Sadəcə bir Gürcistan'a baxın, Türkiyəyə baxın. Görün, bizim məmurların övladları orada nəyə sahibdirlər. Siz çalışın elə bir məmur tapın ki, onun övladının Avropada, Türkiyədə, Gürcüstanda, Amerikada əmlakı olmasın. Bizim o igidlər Şuşa'ya necə sızma əməliyyatı eləmişdilsə, müqayisə qüsurludur. Bağışdasınlar. Onların bu əməli əlbəttə ki, heç nə ilə müqayisə oluna bilməz. Amma acıqla mən bunu deyirəm. Azərbaycanın məmur övladları da Londonun, Parisin bahalı məhəllələrinə o şəkildə sızıb, o məhəllələri zəbt ediblər. Londonun ən bahalı məhəllələri İlham Əliyevin komandasının özünün və övladlarının əlinə keçib hal-hazırda. Parisdə də təqribən oxşar vəziyyətdir, Nyu Yorkda da oxşar vəziyyətdir. Dünyanın ən bahalı şəhərlərini Azərbaycanın məmur övladları ələ keçirdiblər. Budur İlham Əliyevin yetişdirdiyi gənclik. Sonra hansıdır? İlham Əliyevin yetişdirdiyi gənclik. Böyük bir troll ordusu. Yap gənclər birliyində onlar formalaşırlar. Sosial şəbəkələrdə bütün əks fikirli adamlara qarşı təhqir, böhtan, yalan, şantajı siyasi vasitəyə çeviriblər. Sonra gəlib müxalifət liderlərinin Evening qabağında tərbiəsiz aksiyalar keçirdilər və bu işə rəhbərlik edən adamlarından artıq dırnaq arası yetişmiş kadr kimi İlham Əliyev götürür, icra başçısı təyin eləyir, MÇQ-ya üst təyin eləyir, müxtəlif fondların rəhbərliyinə təyin eləyir. Bax, bu gəncliyi, bəli, onu o yetişdirib. Sonra kimi yetişdirib? Müxtəlif dövlət orqanlarında öz soydaşlarına acımadan işgəncə verən Azərbaycan gəncliyi də var. Bəli, onlar çox rahatlıqla vicdan azabı çəkmədən ataları yaşda olan müxalifət liderinə işgəncə verə bilirlər. Bu döyüşün, savaşın, Qara Qabx savaşının gerçək qəhrəmanı Tofiq Yaqublu kimi adamların qolunu, qabırğasını sındırmağa qədər gedirlər. Gözəl bayramlının qoluna qandal vurub çantasına pul ata bilirlər. Onlar Taleh Rüstəmli kimi, Babək Həsəndi kimi, Əfqan Muxtarlı kimi Qarabağ qazilərini ölümünə döyə bilirlər, şikancə verə bilirlər. Üstlərində tullanıb düşə bilirlər vicdan azab çəkmədən. Azərbaycan gəncliyinə qənim kəsiliblər. Ən istedadlı, ən ağdəli insanlara düşməncəsinə yanaşırlar. Bəli, Azərbaycan iqtidarının yetişdirdiyi belələridir. Amma xoşbəxtlikdən onlar çoxluq deyil, heç vaxt olmayacaqlar. Bəs gerçəkdən o Qarabağda qəhrəmanlıq eləyənlər kimlərdir? millətin bağrından çıxanlar azərbaycanlılar öz torpağına, vətəninə bağlı insanlardır. Mən bunu İlham Əliyev kimi demirəm. Sabahları bir başqası, müxalifətdən bizim birimiz olsun dövlət başçısı. Azərbaycanlıların vətənpərvərliyini heç kim istismar edə bilməz. Biz millət olaraq torpağımıza, vətənimizə bağlı insanlarıq. Bəs 20 yanvarda həmin o Sovet imperiyasının nəhəng ordusunun qabağına Aliyanın çıxan 10 minlərlə Azərbaycanlını kim tərbiyə eləmişdi? Onlar nəyə görə vətən üçün ölməyə hazır idilər? Bəs o 1-ci Qarabağ savaşındakı 10 minlərlə könüllü getmişdi. Bu savaşda şükürlər olsun bizim Nizami ordumuz vardı. Yaşmamız var. Könüllülər də getdilər, eşqolsun onlara. Amma əksəriyyət Nizami ordu idi. Amma 1-ci Qarabağ savaşında 10 minlərlə könüllü getmişdi o savaşa. Onları kim yetişdirmişdi? Sovet hökuməti mi? Ağrı 90-cı illərdən əvvəl 80-ci illər idi. Çavet hakimiyyəti idi. Onlar mı yetişdirmişdi? Elçivə mi yetişdirmişdi? Yox, bizim elə bir iddiyamız yoxdur. Bu millət özünün soykökünə sadiqdir, torpağına, vətəninə sadiqdir. Sadiqliyi olduğuna görə 18 gün gecə gündüz mitinqlərini bu millət eliyəndə azadlıq meydanında bütün Sovet məkanında başqa heç bir xalq eləməmişdi bunu. 89-cu ildə dünyada ilin xalqı olanda kim yetişdirmişdi o gəncliyi? Azərbaycanlılar vətənpərvərdirlər. Bunu heç kim şübhə altına almasın, heç kim bundan özünə saxta reytin düzəltməsin. Başqalarının ümiyyətlə fədakarlığını, qəhrəmanlığını, əzmini, cəsarətini istismar eləmək olmaz. İlham Əliyev doğrudan da öz xidmətləri ilə nüfuz qazanmaq istəyir, ölkəni bu bərbad imicdən xilas eləsīn. Müsahibənin əvvəlində danışdıq, bütün dünya bizi korrupsiyoner kimi tanıyır. Dayandırsın, heç olmasa, yaxşı, indiyə qədər olanlar bəs olmadı mı? Daha elə bir ofşor zonası yoxdur ki, orada Azərbaycan hakimiyyətinə bağlı qüvvələrin ofşor hesabları olmasın. Yoxdur elə bir yerlər. Bu 10 milyard dollar, bəlkə 100 milyarda yaxın vəsait ölkədən daşınıb. Bəs olmadı mı? Dayandırın bunu. Normal sivil münasibətlərə keçin. İşgəncəni bitirin. Siyasi məhbus mövsunu bitirin. Ölkədə nəhayət sivilləşmənin yolunu açın, müstəqil məhkəmənin yolunu açın qolsun sizin gecədə olsa, gecədən gecdə olsa xidmətiniz. Hər halda bunu siz eləsəz sizin olar. Yoxsa ki o adamların özlərinin vətənpərvərliyi canını fəda etməsini heç kimin ixtiyarı yoxdur ki, onu özü üçün siyasi vasitə kimi, dividend kimi istifadə eləsin.